Prezident İlham Əliyev 2003-cü ildə qarşıya qoyduğu və bəyan etdiyi strateji hədəflərə nail olunması üçün istər beynəlxalq miqyasda, istərsə də ölkə daxilində məqsəd yönlü, ardıcıl, düşünülmüş siyasət həyata keçirdi və güclü dövlət konsepsiyasını reallaşdırmağa nail oldu. 44 gün ərzində o haqqında miflər uydurulmuş erməni ordusunu, əslində isə çox belə cılız bir ordunu darmadağın elədi. Yəni 30 ilə yaxın, 30 ilə yaxın ərazilərimizi, torpaqlarımızı işğal altında saxlayan erməni ordusu, o erməni generalları həmişə fəxr edirdilər ki, Ermənistanın belə bir ordusu var, nə bilim, çox güclü ordusu var. Belə bir mif yaratmışlar. Məlum oldu ki, tamamilə mənasız bir ordudur və biz bu ordunun 80%-ni demək olar ki, darmadağın etdik və 44 gün ərzində Ermənistanı diz çökdürdük. Möhtərəm Prezidentin dediyi kimi biz onları məcbur elədik ki, gəlin oturun bu sənədi, bəyanatı imzalayın. Və onlar da bu kapitulyasiya aktını imzaladılar və cənab Prezident sizin sualınıza gəlirəm. Nəyi sübut elədi ki? Onu sübut elədi ki, Azərbaycan güclü dövlətdir. Həm iqtisadi cəhətdən, həm deməli ordu cəhətdən, həm də ümumiyyətlə siyasi baxımdan Azərbaycanın dünyada çəkisi artdı. Çünki biz bu müharibəyə qədər həm siyasi və həm də hüquqi məsələləri artıq həll etmişdik. Və bütün dünyanı inandırmışdıq ki, həqiqətən Azərbaycanın işğal olunmuş əraziləri, Azərbaycanın, mən Dağlıq Qarabağa daxil olan əraziləri də deyirəm, üstəgəl ətraf rayonlar. Və sübut elədi ki, bunlar hamısı Azərbaycan torpaqlarıdır. Həm tarixi nöqtəyi nəzərdən, həm hüquqi nöqtəyi nəzərdən. İndi və bütün dünya da gördü ki, həqiqətən Azərbaycanın torpağıdır və Azərbaycan öz ərazisində müharibə aparır. Bizim başqa dövlətin ərazisində gözümüz yoxdur. Baxmayaraq ki, Ermənistan torpağının 90%-i Azərbaycanın keçmiş torpaqlarıdır. Vaxtı ilə Çar Rusiyası dövründə, Sovetlər dönəmində o torpaqları Ermənistana verib, suyunu qondarma Ermənistan dövləti yaradıblar. Amma bütün bunlara rəğmən, bizim yenə Ermənistan torpaqlarında gözümüz yoxdur. Biz ancaq öz torpağımızı istəyirdik və onun da bütövlüyünə tam nail olduq. Budur, bax İlham Əliyev cənablarının böyüklüyü budur, onun sərkərdəliyi budur. Bu müharibədə əlbəttə möhtərəm İlham Əliyev cənablarının, bizim Ali Başkomandanımızın bilirsiniz, fəaliyyəti misilsizdir, ölçüyə gəlməzdir. Və bu müharibədə mən xüsusi qeyd eləmək istəyirəm, xalqın prezidentin arxasında durması və prezidentin xalqdan güvən alması, xalqa etibar eləməsi. Bax bu xalq, ordu, prezident birliyi bizim əsas qələbəmizin, bax, səbəbkarı bu oldu. Qələbəmizin səbəbkarı bu oldu ki, xalq da, prezident də, ordu da hamı bir nöqtəyə vurdu. Hamı bir nöqtəyə vurunda dəmir yumruq əmələ gəlir. Dəmir yumruq əmələ gələndə erməninin beli qırılır. Dünyada idarə etmə quruluşlarına nasılı olaraq istər baş nazir, prezident, federal kansler və başqa adlarla çağırılan idarə olunan dövlətlər mövcuddur. Lakin Ali Başkomandanlıq yeganə səlahiyyətdir ki, o bir konstitusiyon müddəti olmağı itibarilən yalnız müharibə dövründə özünün bütün miqyası ilə dünyaya və xalqa hansı çərçivədə icra oluna bilər, yerinə yetirə bilər, o sübut olunur. Biz tam qətiyyətlə deyə bilərik ki, 44 günlük müharibə dövründə Prezident İlham Əliyevin lider və sərkərdə kimi xalqı birləşdirməsi, ordunu yüksək səviyyədə təşkil etməsi, informasiya müharibəsini çox güclü bir səviyyədə özünün aparması, bütün bunların ön cəhbəsində özünün getməsi onu bir yeni xarakterdə, yeni idarə etmə üslubunda, yeni xüsusiyyətlərdə millətə təqdim elədi. Bu hadisə bütövlükdə götürəndə İlham Əliyevi milli liderə çevirdi. Mən bunu tam qətiyyətlə söyləyirəm, həm də ona görə ki, bir tədqiqat mərkəzinin rəhbəri kimi biz bu yöndə təqdim edilməli xüsusi tədqiqatlar aparmışıq, onu yaxın günlərdə təqdim edəcəyik və orada Prezidentin insani xüsusiyyətləri, məlum o parlaq frazalar, parlaq deyimlərdən tutmuş, ən mühüm dəmir xarakter, polad iradə, xarici qüvvələrin təzyiqlərinə qarşı dirəniş göstərməsi, bağlı qapılar arxasında müharibənin doğdulması. O yüzdən 24 dekabr qarşısında biz hər zaman yekun olaraq onu görmüşük ki, 10 illər ərzində köçkünün, şəhid ailəsinin, müharibə veteranının yanında olan prezident, İndi qalib Ali Başkomandan kimi tarixdə 100 illərdə bundan sonra həm dünya tarixində, həm Azərbaycan tarixində yerini bərqərar eləyir, buna görə də çox sevinirik. Azərbaycanın işğal altında olan torpaqların geri qayıtması ilə bağlı Azərbaycan xalqının apardığı 44 günlük müharibə Azərbaycan xalqının yaddaşında müxtəlif formalarda qalmaqdadır. Bunun əsas qəhrəmanları
məhz Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev və onun müzəffər ordusudur. Biz 44 günün müharibədə gördük ki, Azərbaycanın Ali Başkomandanı Cənab İlham Əliyev həm siyasət meydanında, bütün platformalarda Azərbaycanın haqlı mövqeyini müdafiə edə bilir. Eyni zamanda biz gördük ki, Ali Başkomandan döyüş meydanında, səhrada Azərbaycan ordusuna rəhbərlik edərək Azərbaycanın işğal altında olan torpaqların geri qaytarılması təmin edə bilir. Başqa bir tərəfdən gördük ki, Cənab Prezident informasiya müharibəsini məhv edərək Azərbaycan həqiqətlərini dünyaya çatdırması ilə bağlı dünyanın böyük informasiya agentliklərinə müsahibələr verərək bir daha Azərbaycan xalqının haqq səsini dünyaya çatdıra bildi. Məhz bu üç tərəfli aparılan iş nəticədə Azərbaycanın 30 illik işğal altında olan torpaqların geri qaytarılmasına gətirib çıxartdı. Eyni zamanda biz 92-ci də müstəqillik əldə etdikdən sonra məhz aparılan mübarizənin nəticəsində ilk dəfə olaraq Azərbaycan Respublikasının ərazi bütövlüyü təmin olundu. Biz 92-ci də müstəqillik əldə etdikdən sonra Azərbaycanın ərazi bütövlüyü müxtəlif səbəblərdən işğal altında qalmışdı və biz ərazimizin bütövlüyünü təmin edə bilmirdik. Və ən ağır əlamətlərdən biri isə ondan ibarətdir ki, beynəlxalq miqyasda həmişə Azərbaycanın ərazi bütövlüyü sanki bir mövzu olaraq müzakirə olunurdu. Bu da təbii ki, Cənab Prezidentin də qeyd etdiyi kimi Azərbaycan xalqının hissiyatına toxunurdu. Azərbaycan xalqının özünün müstəqilliyini əldə etməsinə bağlı olan bəzi arzularının həyata keçməsinə mane olurdu. Amma bu 44 günlük müharibə nəticəsində möhtərəm Cənab Prezidentin rəhbərliyi ilə bunu Azərbaycan ordusu bacardı və biz işğal altında olan torpaqların hamısını geri ala bildik. Yadınızdadırsa o zamanlar Valdayda Azərbaycan Prezidenti deyəndə ki, Qarabağ Azərbaycandır və qarşısındakı nida, məhz Cənab Prezident bunu öz əməlləri ilə bir daha göstərdi ki, həqiqətən Cənab Prezidentin bütün zamanlarda verdiyi sözlərin üstündə necə durmuşdursa, Qarabağ Azərbaycandır və nida kəlməsində üstündə duraraq Azərbaycanın sərhədlərini bütövləşdirir və onun nida işarəsində qoydu. Bununla bu da 30 illik Azərbaycanda məcbur köçkün həyatına məhkum olmuş insanların arzularını, bütövlükdə Azərbaycan xalqının arzularını həyata keçirtdi. Baxanda ki, bugün Azərbaycanda artıq bir nəfər də olsun məcbur köçkün yoxdur. Amma vaxtilə Azərbaycanda 1 milyondan artıq məcbur köçkün var idi. Baxanda ki, Azərbaycanın bütün işğal altında olan torpaqları geri qaytarılıb, amma vaxtilə Azərbaycanın 20% torpaqları işğal altındaydı. Bütün bunlar Azərbaycan Prezidentinin, möhtərəm Cənab Prezidentinin apardığı mübarizənin nəticəsində nail olunmuş müvəffəqiyyətlərdir. Və bu müvəffəqiyyətləri isə nə Azərbaycan xalqı, nə Azərbaycan tarixi heç vaxt unutmayacaq. Nə qədər ki Azərbaycan xalqı var, nə qədər ki Azərbaycan tarixi var, möhtərəm Cənab Prezidentin Azərbaycan xalqı ilə bağlı apardığı bütün mübarizələr, istər dövlət quruculuğu məsələlərinin həll olunması, istər Azərbaycanın milli iqtisadiyyatının qurulması, istər Azərbaycanın beynəlxalq nüfuzunun artırılması, istər Azərbaycanın işğal altında olan torpaqların geri qaytarılması, istər Azərbaycanda olan 1 milyondan artıq məcburi köçkünün və qaçqının öz ata-baba yurdlarına, doğma yurdlarına qayıtmasının təmin edilməsi, İstər Azərbaycanda ordu quruculuğunun yüksək səviyyədə inkişaf etdirilməsi, Azərbaycanın hərbi sənayesinin inkişaf etdirilməsi və bunun nəticəsində Azərbaycan ordusunun formalaşmasına bağlı olduğu addımlar, bütün bunlar Azərbaycan xalqının qəlbində həmişə yaşayacaq. Çünki möhtərəm Cənab Prezident Azərbaycan xalqının arzularını həyata keçirilməkdir. O arzular müstəqillikdən keçir, o arzular Azərbaycan xalqının azadlığından keçir və bu günləri möhtərəm Cənab Prezident bütün bu azadlıqları və müstəqillikləri təmin edir.